Sosial şəbəkələrdə yayılan bu görüntülər Şəkinin Kiçik Dəhnə kəndindəndir. İlk başda hər şey normal görünür. Ta ki ərə verilən qızın 15 yaşının olduğunu bilənə qədər. 15 yaşlı qız ailə həyatı sözünü nə dərəcə dərk edə bilər? Yəni gəlincikdən gəlinliyə yol bu qədər mi qısadır? Məsələyə bir neçə aspektdən baxa bilərik. Hüquqi tərəfdən münasibəti Daxili İşlər Nazirliyindən öyrəndik. Qurumdan Realtv-yə bildirildi ki, yayılan görüntülər əsasında dərhal araşdırmalara başlanılıb. Araşdırma zamanı 2005-ci il təvəllüdlü qızla 1991-ci il təvəllüdlü şəxsin evləndirilməsi faktı öz təsdiqini tapıb. Yeniyetmənin valideynləri polisə dəvət olunub və onların izahatları alınıb. Hazırda Şəki Şəhər Rayon Polis Şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Hüquqi tərəf öz yerində, amma bu məqamda ailə başçılarının qərarı da başa düşülən deyil. Ən az ona görə ki, bu qızcığazın valideynləri 15 yaşında deyil və belə erkən evliliyə xeyir dua vermək üçün ən azı 15 dəfə daşınıb düşünmək lazım idi. 15 yaşında ailə qurursa, 16 yaşında ailə qurursa, Quran-ı Kərimlə götürsə, bunun hələ o rüşd həddi, o müəyyən ailədə özünü formalaşdırmaq səviyyəsində necə olacaqsa bu sual altındadır. Ona görə övladlarımıza çox böyük diqqət eləməli, diqqət yetirməli. Qızlarımızı yəni bu vəziyyətdə ər evinə göndərilirsə, qız əgər qoşulub qaçırsa, bir neçə ildən sonra qız yenə də atası evinə dönəcək və yaxud onun həyatı alt-üst olacaq. Yəni bu böyük bir mövzudur, bir daha qeyd edirəm. Bu barədə hər hansı bir insan gərək çox diqqət eləsin, ailə bağlarını qorumaq üçün övladlarımıza, xüsusilə qız və oğlan uşaqlarımıza diqqət yetirmək lazımdır. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən də məsələ ilə bağlı münasibət öyrəndik. Çünki burada həm ailə, həm qadın, həm də uşaq problemi var. Qurumdan bildirildi ki, baş vermiş hadisə ilə bağlı yerli icra hakimiyyəti ilə əlaqə saxlanılıb. Dövlət Komitəsi tərəfindən hazırda araşdırmalar davam etdirilir. Ailədir, ailə üzvləridir, məcbur etmə faktı olub, olmayıbdır. Eyni zamanda burada hansı məsuliyyət növü müəyyənləşdirə bilər, belə işlər hələm ki, dəqiqləşdirilir. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, uşaq nikahlar yol verilməzdir. Onlar eyni zamanda 15 yaşda olanda, 16 yaşda, 14 yaşda olanda buna da cinayət məsuliyyəti cəlb edilə bilər. Şəxslər fərqi yoxdur, valideyndir və ya digər təhrik edən şəxslər varsa və eyni zamanda uşaqların nikahı məcbur etməklə bağlı, dediyimiz kimi cinayət məcəlləsində xüsusi maddə var, hansı ki 4000 manata qədər cərimə və 4 ilə qədər azadlıqdan məhrum edilməklə bağlı cəzalandırılır. Şəxslər kim ki məcbur edir. Bu məsələ ilə bağlı isə hal-hazırda dediyimiz kimi yerli icra hakimiyyətinin nəzdində 11 dövlət qurumu birləşdirilmiş gender əsaslı mübarizə komissiya vasitəsilə işlər aparılır. Ehtiyacı olan halda dövlət komitəsinin psixoloqları və eyni zamanda sosial işçiləri də dəstək göstərəcək. Hüquqi çərçivəsində də ehtiyac olan dəstək göstərəcək. 15 yaş məktəbli yaşıdır. Adını da bilmədiyim bu qızın orta məktəbdən məzun olmadan ailə həyat məktəbinə qəbul edilməsi, yaxud etdirilməsi onun üçün son zəng ola bilər. Əslində bu hadisəni 15 yaşlı qız ən yaxşı halda hansısa bədii əsərdə oxumalı və təcrübələnməli idi. İndi isə biz bu əsərə bənzəyən reallığı görür və heyfslənirik. Məşhur bir mahnıda deyildiyi kimi, sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq.